Ümum Dünya Səhiyyə Təşkilatı Azərbaycanın münaqişənin təsirinə məruz qalmış 5 rayonunda sağlamlıq xəmsəsi layihəsini icrasına başlayıb. Layihənin icrasına bugün Bərdə rayonunda start verilib. Bununla bağlı Bərdə Diagnostika Mərkəzində keçirilən tədbirdə Ümum Dünya Səhiyyə Təşkilatının Azərbaycan nümayəndəliyinin rəhbəri Andi Armancı da iştirak edib. Füzuli, Ağcabədi, Bərdə və Tərtər regionlarını əhatə edən sağlamlıq xəmsəsi layihəsinin məqsədi təxminən 650 min əhalisi olan bir bölgədə silahlı qarşıdurma və COVID-19-un təsirini səhiyyənin üzərində minimuma endirmək və psixososial dəstəyə verməkdir. Ümum Dünya Səhiyyə Təşkilatının Azərbaycan nümayəndəliyinin rəhbəri Handi Armancı deyib ki, layihənin məqsədi 5 rayonda yaşayan insanların, xüsusilə münaqişədən əziyyət çəkmiş şəxslərin psixososial sağlamlığına həm də səhiyyə sisteminə dəstək olmaqdır. Bu bağlamda bizim 3 tane mobil ekibimiz var. Bunlar uçkar noktalara gidip orada səhiyyə hizmetleri veriyorlar. Ayrıca psikososyal destek veriyorlar. Psikologlarımız çalışıyor bu layığa çerçevesinde. Bir de bunun yanında da bir takım avadanlıklar getirdik. Bu 5 rayonda paylanmak üzere 10 adet avtoklav, 10 adet oksijen konsantratörü, çoklu sayıda antigen testleri getirdik, bir takım avadanlıklar getirdik. Onları da bu 5 rayondaki sehiye işçilerine ve hastanelere paylaştıracağız.